وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. وعليكم السلام. بيش السبات على السنة، سنة üzerinde sabit kalmak risalesi okuyoruz. Demeli 23. sayfadayız. Sonra Şeyh Rahimullah, Hafizullah devam edir. Sabit kalmak, sünnədə sabit kalmağın yollarından və danışır. Sabitliyi nə aparır? Şübhələr. Sabitliyi aparır bax şübhələr. Sabitliyi aparır şəhvətlər. Və hətta qəlbi elə eləyir ki, artıq qəlb təsirlənmir. Qəlb təsirlənmir. Deyirsən, məsələn, münkər görəndə inkar eləmir. Maruf görəndə dəvət eləmir. Nə dəvət eləyir xeyrə, nə də şərdən çəkindirir. Və nəticədə, yəni, qəlb ölür, deyilə bil. Qəlb ölür. Yəni, sabitliyi zəiflədən, sabitliyi aparan məsələlərdən biri odur. Şübhə. Şübhə də necə dəfləmək olar? Ancaq dəqiqləşdirmək ilə. Şübhəni dəfləmək olar elmlə. Şübhəni dəfləmək Quran, sünnə, sələfə fəhminə. Ancaq o cür. Yoxsa bularsız necə dəfləyəcəksən şübhəni? Heç cür. Və hünəkə əmtilə lisəbəti aləl haqq. Və sonra şeyx Hafizullah başlayır misal gətirməyə sələflərdən. Və ən deyir, gözəldir misal, Peyğəmbər sallallahu aleyhi ve sellem, peyğəmbərlər də və onun sahabələri. Və bizim sahabələr, Məhəmməd sallallahu aleyhi ve sellem sahabələri ən xeyirli sahabələrdir. Ümmətin ən xeyirliləridir Peyğəmbərdən sonra, sallallahu aleyhi ve sellemdən sonra. Və Allah subhanahu aleyhi onlar bayırdı buyurur ki, kuntum xeyrə ümmətin uxricətlinlər. Siz ən xeyirli ümmət oldunuz, hansı ki insanlar arasında çıxan. Çünki siz tamurunu bil maruf, yaxşı əməlləri əmr edirsiniz. Və tənhona alil munkar, münkar işlərdən çəkindirirsiniz. Və tu'minuna billah. Və Allaha inanırsınız, düzgün iman, iman gətirirsiniz. Və bax, onlar ən əfzəldir, Peyğəmbərdən sonra ən əfzəl. Və sahabələ vələd də, ən əfzəl sahabələrdir. Və sahabələrin içində də mərtəbələr var. Var məsələn, ən əfzəli Əbu Bakırdır. Sonra Ömər. Sonra gəlir Osman, sonra Əli. Yəni, əfzəliyyət onlarda necə xəlifələ olub tərtib, ən əfzəli olardı. Məsələn, Əli Osmandan əfzəl deyil. Osman da Ömərdən, Ömər də Əbu Bakırdan, yox. Peyğəmbərdən sonra ən əfzəl Əbu Bakırdır, Ömər, Osman, Əli. Sonra məsələn gəlir Bədir əhli, ayrıca olan öz fəziləti var. Sonra gəlir 10 nəfər cənnətlə müjdələnən. Sonra Uhudda döyüşənlər. Aydındır. Belə, yəni sahabilər, sonra İslamı tez qəbul edənlər, sonradan qəbul edənlər, sonra mühacirlər, sonra ənsarlar. Yəni bu fərqlər var. Ona görə sahabilər belə şeylər fikir verirdilər. Ona görə Osmanı öldürəndə xavaricdə gəldilər ki, əlin yanı sən ol xəlifə. Dedi, siz xəlifəni seçmirsiniz, Bədir əhli seçir. Bədirdə döyüşənlər. Aydındır. Sonra hətta sahabi görürsən ki, yazmışdır Məkkə müşriklərə. Hatib, radiyallahu anh, Hatib ibn Əbi Bəltə. O vaxt istədilər, şeyləsinlər, istədilər. Hətta sahabilərdən biridir ki, onu öldürək və s. dedi ki, yox, o Bədirdə iştirak eləyib. Hətta Allah-u Teala, Peyğəmbər s.ə.v. dedi ki, Bədir əhli üçün dedi ki, nə istəyirsiniz eləyin bundan sonra? Siz o mənada da öldürün, yəni nə gəldi eləyin, yox. Yəni, o cür fəzilət qazandılar, Bədirdə döyüşənlər. Və şəx də burada gətirir, misal kimi Məkkə sahabələyə gətirir, sabit necə qalıblar. Məsələn, Məkkədə, xüsusən dəvətin əvvəlləri, sahabələn zəif idilər, çoxsa imkansız idilər, müşriklər necə əzab verirdilər onlara. Məsələn, Ammar ibn Yasir. Ammar ibn Yasir. Ən birinci şəhid qadın İslamda, o anasıdır, Süməyyə. Ən birinci və sonra Yasir atası da, Ammarın atası və onları necə? Onlar ən birinci şəhidlər oldu Məkkədə. Dinə görə öldürdülər, əqidəyə görə. Və sonra Vasabətə Bilal, Vasabətə Bilal radiyallahu anh, həmçinin şeyx deyir Bilal, necə sabit qaldı. Aparırdılar, Məkkədə bir yer var, oraya əzab verməyə. Dəhşətli isti, qoydular daş üstünə, təhqirləyirdilər. Əzab verirdilər cürbəcür. Uşaqları üstünə şey edirdilər ki, vurun onu. Uşaqlar da başlayırdılar təhqir daşla vurmağa, təpi ilə.
Lakin Bilal radiyallahu anh, hamısı bulan şeyinə deyirdi, əhəd, əhəd, Allahu vahdahu, Allah təkdir, onun şəriki yoxdur, Lat və Uzzə ilah ola bilməz. Yəni, Bilal radiyallahu anh, böyük əzablar çəkib. Və kəm laqav minəl ədə. Rasulullah sallallahu aleyhi ve sellem laqa minel eda eşşedid fi Mekke. Ve peygamber bakmayarak sahabeler böyle peygamber sallallahu aleyhi ve sellem bunlardan da daha çok şiddetli azablar görür. Mekke'de hususen. Azatul Kureyş hatta emara bu tugatuhum bi ilqai sela el cezur ala rakabeti ve huve sacid. Hatta peygamber sallallahu aleyhi ve sellem öyle tehkir edildiler ki bir defa o deve ki doğandan sonra torbası olur. Onu Peygamber sallallahu aleyhi ve sellem Mekke'de namaz kıldı. Secdə vaxtı abab koydular üstüne. Attılar üstüne. Ve Abu Bakr Sıddık adavuhu. Hemşe Abu Bakr'a da azab veriblər, əziyyət veriblər. Hatta xaraca mühaciran. Hatta elə əziyyət oldu ki, tərk elədi Mekke'ni. Ve ne kadar azab çekirdiler bütün sahabeler. Esası mühacirlər. Dəvətin əvvəlində. Ama onlar sabit kaldılar. Sabit kaldı. Biri de dönmedi. Və çoxsu da güclü deyildi. Çoxsu zəif idi. Ona görə Rum imperiyasının Herakl soruşdu ondan. Herakl soruşdu Əbu Süfyandan o vaxt gedmişdi yana. Dedi, Məhəmməd sallallahu aleyhi ve sellem barədə soruşurdu. Dedi, ona tabi olanların çoxsu kimlərdir? Zəiflərdir, kasıblardır, yoxsa imkanlılar? Dedi ki, kasıblar, zəiflər. Dedi, hə, dedi, peyğəmbərlərin tabi olanlar çoxsu kasıblar olur, zəiflər. Xüsusən dəvətin əvvəlində. Vəli yartaddu əhədun minhum suxtatan lidinihi qalə lə əl-hədis və sahabatı radiyallahu anhum radu billahi rabbəni və l-islami dinənə və Muhammedi və soruşurdu ki onlara əzab verməyə baxmayaraq onların ki hansısa dindən çıxdı dedi yox. Dindən çıxmadı. Yəni hətta kitab əhli kafirlər onlar soruşurdular. Onlar deyirdilər ha peyğəmbər və peyğəmbərlərlə olanlar belə olub. Yəni, bundan qabaq da Peyğəmbər və Peyğəmbərlərin olanlar belə olub. Nəbiyyən və Rasulə fəhəcəru iləl Həbşə və həcəru iləl Mədinə və sabiru sabirinə mühtəsibin. Yəni, çətindir. Sən öz yaşadığın yerdən dinivə görə, əqidəvə görə sən qovurlar oradan. Çətindir. Gedirsən təhlükə, gedirsən başqa yerə. Yəni, o bilsən, o ağır hadisədir, ağır dəyişiklikdir, ağır hadisələrdir insan həyatında. Məsələn, götürdü qaçınları. Ermənilər gəldilər, o boyda ərazilər Azərbaycan 20% götürdülər. Təsəvvürlə, cəmaat, ev, eşi, hər şey var idi. Lakin tərkili heç də götürmədilər. Tərkili gəldilər bura. Gəldilər, əvvəl günlə lap pis idi. Yəni, bu böyük hadisələrdir. Böyük hadisələrdir. Yəni, ağır hadisələrdir. Yəni, kim ki bunu yaşamayıb, ola bilsin, o belə laqeyd yanaşır. Deyirəm, nə deyə? O, böyük hadisədir. Hətta bir deyə, Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtındadır. Mühacirlər hansı ki, Məkkəni tərk elədilər. Hər şeyin qoydular, bütün ticarətlərin, hər şeyin, kimin biraz nəyisə imkanı var idi. Nəyisə var idi biraz. Lakin nəyə görə? Sahabələr nəyə görə qoydular? Dinlərinə görə. Dinlərindən döysəydilər, qalardılar. Heç də eləməyəcəydilər. Bəlkə də daha çox hörmət eləyədilər onlara. Lakin dinlərdən görə. Dinlərdən görə. Və Qarabağda da qovulmağı səbəb müsəlman olduqlarına görə də əslində. Lakin insanlar bunu başa düşmür, etiraf eləmir. Etiraf eləmir. Yəni, bizimlə kafirlərin arasında din də əsas söhbəti. Din söhbəti gedir. Ona görə onlar da razı olmur. Bizdən. Biz neyin etsək də biz ondan razı olmurlar. Allah təala Quranda deyir də. Onlar səndən razı olmayacaq. Məhz yahudilərlə nəsranilər. Hətta sən onların dinlərini qəbul etməyincə. Yəni, nə vaxta qədər ki, sən onların dinlərini qəbul etməyəcəksən, onlar səndən razı olmayacaq. Ne etsən elə? Özünüz görürsünüz də nələr baş verir. Ona görə, qardaşlar, yəni, əslində, din məsələsidir burada. Din əqidə söhbəti gedir. Hətta cuhudlar Fələstində. Din söhbəti gedir. Onlar deyir ki, Tovratda belə yazılıb. Onlar istinad edirlər öz kitablarına. Deyirlər, Tovratda belə yazılıb. Orada din söhbəti gedir əslində. Ona görə nə edirlər? Məsələn, çalışırlar, görürsünüz cəmiyyətlərdə cürbəcür fikirlər yaymağa, cürbəcür peyğəmbərlər çıxardırlar.
Ne üçün? Peyğəmbərdən uzaqlaşdırmaq üçün. Sonra məsələn atırlar söhbəti, hər kəs öz dilində qılsın. Ne üçün? Qurandan uzaqlaşdırmaq üçün. Cürbəcür adamlar çıxardırlar. O da firqələr var, biz elə ola bilsin, biz ola xəbərimiz yoxdur. Məsələn, bəhailər. Bəhailər. Firqədir, kafir firqəsi, başqa dindir, İranda yananıb. Var bizdə də var olar. Özü belə işləyirlər, çalışırlar və dəvət də eləyirlər. Lakin görünmürlər, fikir edirsiniz. Və ya məsələn, elə firqələr var, dəhşət. Hələ mən başqa şeylərdən danışmıram. Özünüz gördünüz də, adı o dünya çempionatı, məsələn, Qatarda. Avropa tələb eləmişdi ki, FIFA, futbol şey, ki, maviliyi orada reklam eləsinlər. Sadəcə Qatar hökuməti razı olmadı. Görmürsən, Nemes klubu neyirdi, ağızdan örtürdülər ki, maviliyi qoymadınız şeyləməyə, belə göykə etiraz edildi, ağızdan örtürdülər. Təsələ, başqa ölkədə olsa, açıq aydın mavili təbliğ olunur. Fikir verirsiniz, lan hamısı nədir? Cəmiyyətləri pozmaq, ailə dəyərlərini dağıtmaq, insanların münasibətini dağıtmaq, inkişafı dağıtmaq. Belə də qəribə bir dənə istəyirlər ola bilsin, istəyirlər bir dənə forma, bir dənə cins düzətsinlər, belə maraqlı cins. Nə kişidir, nə qadın. Fikir verirsiniz. Bu gedir, bu proseslər gedir, qardaşlar. Ola bilsin, indi fikir vermirsiniz. Bu proseslər gedir. Mavilər, məsələn, verirlər qabağı. Mavilər, oraya çıxırlar sırğana, normal. Hətta reklam olanda sırğa, fikir verirəm də, sırğan olanda daha belə müasir görsənir. Aha, yəni bu proses gedir. Ona görə biz özümüzü necə qoruya bilərik? Ancaq dinimizə sığınmaqla. Ailəni necə qoruya bilərik? Həm özümüzü, həm ailəmizi, həm uşaqları. Dinimizə sığınmaqla. Dinimizə qorunmaqla. Sığınmaqla. Dinimizi öyrənməklə. Dinimizi təbliğ eləməklə. Çünki onlar da təbliğ eləyir. Onlar da təbliğ, şeytanlar da təbliğ eləyir. Ona görə bax, dini dəyərləri bilmək, dini əsasları bilmək. Dində sabit qalmaq. Ona görə bu risalə mühümdür. Çünki bizdə problem, dünyavi məsələlər bəli var. Amma bizdə din də problemdir. Dində də özünüz görürsünüz. Nə dəhşətə gəlir o Türkiyədə bir dənə uşaq çıxıb danışdı. Ölü bir alimdir, kimdir. Burası sadəcə şeytan dildən pəryardır. Yəni batili haqqımı təqdim eləyir. Xavariclər də onu, o dəhşət, o kimdir o? Nə şıx, kimdir o? Hansı alləmədir bu? Heç nə. Sadəcə dəlillər yoxdur, natiqdir, danışır. Görürsən? Belə-belə azdırır fikirləri insanların. Heç nə, xavaricdir, xavaric. Müdafiə edənlər nə deyir? Elə şey, İbn Abbasın o rivayəti ki var, Əl-Kufrun durna kufur. Gah deyirlər, o zəifdir, bu əsər. Gah deyirlər ki, İbn Abbas orada şəriəti tətbiq edən hakimlərdir. Gəh deyirlər, İbn Abbas başqa məsələ üçün deyib, zinazat üçün. Amma İbn Abbas məhz onu deyib, 544 deyib. 544, Maide surəsi, 5-ci surə, 44-cü ayə barədə məhz onun təfsirində deyib. Ona görə bütün təfsirçilər o ayəni şərh eləyəndə, Maide surəsi 44-cü ayəni, İbn Abbasın o surəsini götürürlər. Və hamısı deyirlər, halal görsən. İndi şeytanlar çıxır, o əsərə şübhə atmaq istəyirlər. Ona görə İbn-i Hüseymin nə deyir, rahiməhullah? İbn-i Hüseymin deyir, əsər səhihdir. Çünki sərf eləmir olanı ona görə götürmürlər. Və İbn Abbasın sözü, lab olmasa da aydındır ya bu məsələ. Sələf belə deyil. Sələf, başqa əsərlər var sahabələrdən də. Hətta Peyğəmbər sallallar sən sözləri var. Tətbiqdə biz görürük ki, başqadır. İbn Abbasın sözü bütün ayələrə, hökum barədə ayələrə aiddir. Çünki şeytanlar birdən hərdən görürsən deyir ki, İbn Abbasın sözü yaxşı, 544. Bəs o birisi ayələr, o birisi ayələrə də aiddir. Hökum məsələsində o birisi məsələlərə də aiddir. Hələ biz danışmırıq. Hökum olar, düzgün başa düşmürlər yoxsa yox və o ayə hakimə aiddir yoxsa hamımıza. Başa düşmürlər ki, o ayə onlara da özlərinə də aiddir.
Ona görə dində də, qardaşlar, dində də problemdir, özünüz görürsünüz. Xavariclər, firqələr, indi çıxıblar o cıddanlar, matridlər. Gör ki, onlara elə gəlir ki, onlar haqqdır, başladılar ki, Allah səmada deyir. Necə yəni? Hələ sual vermək olmaz. Onlara elə gəlir ki, hələ sual vermək. Necə yəni? Peyğəmbər sallallahu əleyhi və səlləm sual verdi ki, Allah haradadır? Ona görə dində də problemlər çoxdur, qardaşlar. Dindallarda daha doğrusu. Dində yox. Dindallarda. Ona görə elm öyrənmək, sabit qalmaq mühümdür, vacibdir. Dəvət vacibdir. Bir də təhlim, bəyan eləmək vacibdir. Deyə Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətin əvvəli. Gör necə əzab çəkiblər, əziyyət çəkirlər. Lakin sabit qaldıqlarına görə Allah subhanahu təala onları kömək elədi. Sonra şeyx buyurur, fəsabaru, lakin səbir etdilər. Bir qismi Həbəşistana getdi hicrətə, bir qismi getdi Mədinəyə. Tərk elədilər, ağır şeydir o tərk eləmək, öz yaşadığın yeri, özü istəməyə. Özü də burada dini məsələdir. İlə əmmətə Rasulü sallallahu aleyhi ve sellem, vartadda əksərə arafə, təbətə və sabaru və cəhə və vacəhu ərriddə, hətta qadav aleyhə və kənə alə rəsi səbitinə alə Əbu Bakır Siddiq. Əbu Bakır Siddiq ən sabitlərdən biridir Peyğəmbərdən sonra. Ən sabit olanlardan. Ona görə xəlifə gəldi, biraz müsəlmanların içində bəzilər çıxdılar dindən. Mürtəd oldular. Bəzilər qəribə fikir başladılar söyləməyə. Biri Peyğəmbərli iddia edir, biri və yəksi. Lakin Əbu Bakır radiyallahu anh, o çox belə məqamı onun, o sabitliyi onun, elə bil ki, dinin qorunmağı üçün böyük addım attı o. Allahın izni ilə. Və Allahın dinin qorudu. Şeyx də burada gətirir onun sözünü. Və kənə alə rəsi səbitin Əbu Bakır Siddiq radiyallahu anhu fə qalə və Allah ləv mənəuni ənə qan o əqalən kənu yüəddunəhu ilə Rasulullah sallallahu aleyhi və səlləq ləqa tələthum aleyh və qəd kənə araduhu bağdı səhəbə ridvanu aleyhim في قتال المرتدين فقال أبو بكر الصديق والله لو منعوني أناقا أو أقالا كانوا يؤدونه لرسول الله صلى الله عليه وسلم لقاتلتهم عليه واقتنع الصحابة رضي الله عنهم برأيه السديد فقاتلوا وقاتلوا حتى أعاد الله هؤلاء الذين ارتدوا إلى حظيرة الإسلام ثم اندفعوا جميعا إلى فتوحات وهم ثابتون يتسابقون إلى مرضات الله والشهادة في سبيل الله يبذلونه muhacihim və əmvalihim linusrat dinillahi və alə kəlimatillah. Yəni Əbu Bakırın sabit qalmağı və o döyüş sonra nə qədəsi qayıtdı sonra. Hətta Əbu Bakır Peyğəmbər sallallahu əleyhi və səlləm öləndə hamı itirmişdi özü. Lakin Əbu Bakır sabit qaldı. Həm mürtəddənin döyüşündə, zəkat verməyənlərin döyüşündə Əbu Bakır qərar gəlmişdi. Ömər etiraz elədi. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatında Ömər etiraz elədi. Lakin Əbu Bakır sabitliyi nə elədi? Öməri sakitləşdi, Ömər təslim oldu, razı oldu. Həmçinin başqa sahabələr. Burada deyənaq, Allah subhanahu taala bizi sabit eləsin dində. Amin. Allah bizə işi faydalardan etsin. Amin. Allah müsəlmanlara kömək olsun. İnşallah gələn dərs davam edərik. 29-cu səhifədə qaldıq. Assalamu aleykum, Allah'a emanet olun.